Fevralın 5-də Profesör İlham Rəhimov Yeni Müsavat qəzetinin dəvəti ilə qəzetin ofisində olub və jurnalistlərin suallarını cavablandırıb. Müsahibədə Dağlıq Qarabağ və erməni terrorçularının girov saxladığı Kəlbəzərli girovlar Dilqa Məskərov, Şahbaz Quliyevlə bağlı da suallara cavab verilib. Elmi yaradıcılığı, biznes fəaliyyəti, Rusiyada və Azərbaycanda yaranan iqtisadi böhran səbəbiylə iş həyatında yaranan çətinliklər haqqında da suallara cavab verən Profesör İlham Rəhimov hadisə sayıla biləcək bir sıra açıqlamalar da verib. Əhatəli müsahibəsində məhkəmə hüquq sahəsində aparıla biləcək islahatlara da toxunan İlham Rəhimov bir hüquqşünas kimi özünün təkliflərini də səsləndirib. O, yaşaya biləcəyi 3 şəhərin adını da qeyd edib. Avropada bir həftədən artıq qalanda darıxıram deyən hüquq professoru özünü ən rahat vətənində, onun paytaxtı Bakıda hiss edir. İlham Rəhimov redaksiyanın Yeni Müsavat media qrupuna daxil olan saytların iş şəraiti ilə də yaxından tanış olub. Profesör İlham Rəhimovun Yeni Müsavat media qrupunda çalışan jurnalistlərə verdiyi geniş müsahibənin stenoqram xarakterli təqdimatı fevral ayının 8-dən gələn həftənin ilk iş günündən etibarən yayımlanacaq.